Bax, bu nədir belə? Biz qanad yeyirik bəs. Aha. Baxın. Bunu gətirirlər bizə quzunu bizə yəkinlə gör, qışda soyuqdan davamı çox olur. Bax, dediğim kimi, əvvəldə bu uzunluğa çıxdı. Göz həm bir dənə möv bura qoyur. Yaxşı, bu tərəfdə yoxdur. Möv quyudan necə gəlir, yekəli, düşür o tərəfinə. Alanda bu görürsən, gəlib çıxıb bu tərəfə. Ha. Bunun mövü ağacı o tərəfdədir. Belə bir dənə ağaç qismətin çıxıb. Ha, yerdən... Bir dənə də buyudan əhmiyyətlər. Bu belə ki, bu. Bunun da ağacı... Bu bir dənə ağaçdır, bu üzüm ağacı deyir ki, oydan, çuvaldan gəlibdir, budur bu. Buyudan gedib aşıb o tərəfdə. Bu bir dənə o tərəfdə də ağacı gəlir, yavaş-yavaş böyüdürsək, aşıydır. Bu da bu cidir, o üzümlər də belli olur. Ha, yerə də. Yerə də budur, gərilir. Da ağaç kimi deyir, sallama. Çox da çox oluyor, barı. Bu arası nə qədər olur belə? Bu arası da usullu veybdir. Qaribə qalan 3 metr. 3 metr yarım, 3 metr iki cəlir. Bu yaxşı, bu axı bu yerə belə sökənəndə üzüm, torpağa, biraz... Xərab olmuyor, heç xərab olmaz. Olmuyor. Budur da, xərab olsa budur da, bax ki, bax, əlan görsən budur yerə də. Ha, yəni torpaq bunu xərab eləmir? Yox, heç də eləmir. Xərab eləmir. Aslan xərab eləmir, ünləm bu Nə qədərdir bu metrəsi buradan bura? Bu metrəsi də buradan bura 4 metrdir, bu ucdan. Belə bir bunun kəlləsindən, deposundan, onun deposuna 4 metrdir əlan. Arasında Yekəlliqca ağaçda əlan bu rahat 15 illik olar. Aha. Rahat 15 illik olar. Aha. Elə deyil, yekəlliqca genəllikdir bu yana. Böyüdübdür, geçəlliqdir. Niyə genəldir? Su çox bilə biləsin. Su qıydan çoxdur. Elə bir bunun suyu çoxdur. Biraz olana biləsin. Hə, su çox qalsın. Hə, su çox qalsın. Sulağa da bu cidir, açıqda deyil. Gedir, sonra belə fırlanır, hə? Bir dən gedə belə, ora belə fırlanır. Əkirlər bunu, amma bunu əksərən gətirlər bir dibdən əkirlər. Hə. Düzü o da, dibdən əkəsən, qıydan əkəsən. Bu, dediğim kimi, torpaqdır, yağışda, zətda, su varmaqda bir az buna yiyilib. Su yiyilib onu, hə. Çəkilib bura, yoxsa qabaq çax bu, qıydan olmuş. Hə, bir dən otel belə baxaq fırlanır. Nədir? Bunları sarıyıb, bu nədir elə? İhtimalən yaralıymış. Yox, hamısı sarıqlıdır. Hamısı, bunu bilməmişəm. Onun da soruşar. Mən olacaq. Ha. Su necə dəyəqinin canına, aha, nu xoşdur, eynin ağaç kimi. Zədəliyəz. Yox, ona şirə gələk, imüşür edək də, afət gələ biləsinə. Mən burada hey dava vuram, istəməyibdir davanı azada, istəyib ki davanı azada, gətib ləlin olub ki, su buna çox, Təmaslı olmuyor da, su dəyməyə biləsin, bu kökünə. Su burada gəlir, burada diyanır. Su az gəlir, su aram-aram, xidə-xidə gəlir. Yox, burada dikə çıxdı. Bu da dikə çıxma yoxdur, elə bir baxı görür, məsələn, su gəldi, bir belə oldu. Sus. Bu qətirdir. Bu qoymayın, gələ ağacı doldura, məsələn, yedikdə sudan. Bunu da o formada belə edir. Elə hamımız, kullən hamımızı bir formada. Ay, sağ ol. Ah, gedək.